ağır oyun oldu. Yəni belə ilk dəqiqələrdən gördük ki, komanda daha bizdən daha hazırlıqlıdır və yəni Porsche çempionatının lideridir və həmən hiss olunurdu. Həm oyun sistemi, həm topla davranmağı. Ümumiyyətlə belə maraqlı bir komanda idi. Və belə oyunlarda ümumiyyətlə hazırlıqlı, 1 gün, 2 gün hazırlıqlı və hazırlıqsız olmaq görsən böyük ə, təsir eləyir komandanın oyununa. Amma hər bir halda futbolçular e, yəni çox yorğun idlər, elə hiss olundu və bu da normal bunu da gözləyirdik. Biz adətən e, bəzən çalışırıq ki, ilk oyunlarda biraz daha e, zəyif komanda ilə oynamaq, amma indi vaxtımız az olduğuna görə e, həm də e, qarşıda belə deyək, gəmtlə oyun var deyə elə indidən belə bir rəqib seçdik. İndidən ki o e, belə deyək, mübarizəni hiss eləsinlər. E, və mənəc pis oyun alınmadı. Ümumən e, çatışmazlıqlarımız göz öndə idi, əlbəttə ki, həm pressinqdə çatışmadık, çəkirdik, yəni həm e, rəqibin pressindən çıxma qaçını çəkirdik. Bu normal, normal. E, əksinə mənə gəldi ki, bu oyunun faydası ümumən e, mənim üçün daha çox olacaq. Çünki çatışmaların çatışmanın cəhətləri ıı, çox görəndə meydanda, oyunda bunu bu mənzərində çalışmaq bizim üçün həm bizdən məsələ tələb eləyir, həm də futbolçulardan. Belə mənfutbolçular əziyyət çəkdilər. Hələ ki bu ilk ıı, ilk mikrot sikli idi. Hansı ki, yaxşı bir oyunla başa vurduq. Və inşallah qarşıda vaxtımız var, günlərimiz var, çalışacağıq ki, əmin ol detallar üzərində yavaş-yavaş hər gün çalışmağ ki, qarşıdakı oyunda daha yaxşı bir idman formasında olmağı. Di Cavarinin transferi e, bu gün açıqlandı rəsmiən. Bu oyun təbii ki, Kadivka Borges gedib və ondan sonra bu transferə böyük diqqət var. E, hər nə ki düşünürsüzmükən, yəni, bu hazırlıq mərhələsi yetərli olacaqmı ki, bu futbolçu həmin səviyyəyə çatsın və ya ən azı Kadivka yəni, Borgesin boşluğunu müəyyən qədər dolduracaq səviyyədə. Məncə yox, hələ ə, tezdir. Çünki bilirsinizsə, uzun müddətdir belə oyunlarda olmurdu və öz idman formasını birinci qaytarmaq çox çətin olacaq və digə tərəfdən də oyun ritminə düşmək biraz vaxt tələb eləyəcək. Amma biz ümumən yavaş-yavaş çalışacağıq ki, onu düzgün hazırlamağa, ondan həmən maksimum oyun tələb etməməyə çalışacağıq. Çünki biraz ehtiyatlı olmalıyıq. Amma bacarıqlı futbolçu, inaniram ki, qarşıda Qarabağ üçün faydası çox olacaq və biz də çalışacağıq ki, onun belə deyək, əski formasına qaytarmağa, əlbəttə ki, biraz vaxt tələb eləyəcək, amma hər bir halda ə, biz öz üzərimizə düşən işi çalışacağıq ki, layiqincə yerin yetirməyək, ki, futbolçu yəni tələsmədən yavaş-yavaş öz ə, əvvəlki inamlı formasına geri qayıtsın, çünki bu gün biz ondan hətta biz tələb eləsək ki, öz oyununu göstərməlisən. Futbolçu biraz yana bilər, onu təsir edə bilər. Ona görə məncə biz tələsməməliyik. Ola bilər azarkeşlər də çox gözlüklüdür. Azarkeşlər də ondan çox şey tələb eləsinlər, amma ümumən biraz proqramlı bir şəkildə çalışacağıq ki, futbolçunu tam hazırlamaq. Bu sondumu transfer baxımından? Yanvardan elə. İnanmıram son olsun. Yəni inan çox ə, aktiv işləyirik bu yənda çox aktiv işləyirik və əfsal olsun ki bu günlərdə bir transferimiz olmalı idi. Əfsal olsun biraz uzandı. Sanki son anda hətta deyə bilərdim, son anda ə, alınmadı. Amma ə, işimiz gedir və çox yəni son günə kimi yəqin bütün gücümüzü görəcəyik ortaya ki lazım olan transferləri əldə etməyə bu alınmayan transferə bağlı heç hansı bir detal verənlərsə və mövqe eş olmaz. 80 olsun, yox. Ola məndə mən xəttdə. Hə. Bir savan var. <gör> Çox uzun fasilədən sonra iki dəfə də iki milli çempionatda qış fasiləsi yani, bu qədər qısa idi. Adətən bir ay, ay yarım təxminən olurdu. Üstəlik siz də indi onsuz da yaydan dayanmadan oynayıırsınız. Həftə də iki dəfə demək olar ki. Üstəlik yeni şərtlər fevralda da vacib qarşıbuvar. Nə dərəcədə bu Qaraqabağ 2-ci, 3-cü ciyasına hazırlıqda dəyişikliklərə gətir çıxarır və ümumiyyətlə bu vəziyyətdən çıxmaq üçün nə edirik biz? Bəli, mən çox istədiyim futbolçularım daha çox istirahat etəsinlər və onların tam bərpa olunması üçün bizim minimum belə deyərdim, bir 10 günə daha ehtiyacımız var idi. Və çox istərdim ki, bir 10 gündə yaxşı istirahat edəsində və yavaş-yavaş biz hazırlığa başlayaq, amma əfsər olsun ki, vaxtımız az olduğundan bunu tam əldə edə bilmədik. Burada ümumən təkcə məndəfərə də bildirmişəm, təkcə fiziki yorğunluğu yox, ümumən biraz psixoloji yorğunluq, çünki və düz də qeyd etdiniz ki, may ayından bu yana, iyun ayından bu yana demək olar ki, futbolçular yəni tam bütün oyunlarda belə çox gərgin oyunlarda keçiriblər. Ümumiyyətcə hər oyun belə deyək bizim üçün çox vacib olub. Hər oyun maksimal gücünü meydanda qoyublar və istərsinizmiz həm fiziki, həm psixoloji yorğunluq get-gədə üst-üstə gəlirdi, çoxalırdı və tam istirahətə ehtiyacları var idi. Amma üstə olsa alınmadı, amma hər bir halda biz çalışırıq ki, onlarla daima təkcə məşqlərdə yox, ümumən ki, onların keyfinə açma, onlarla belə deyək ki, daha peşəkarlaşdılar. Bu sizin belə deyək, yaxşı nəticələrinizdəndir. Sizin daha böyük futbolda daha çox olmaqdandır bu. Ona görə bu şey bu yükləmələri biz dözməliyik. Bunların normal düzgün qarşılamalıyıq. Amma hiss olunur elə bu gün də hiss olunur ki, sanki o yorğunluğu var. İnşallah inanıram, qarşıda yavaş-yavaş bunları aradan qaldıracağıq. Biraz bir neçə öz hansı ki Əlbəttə ki, idman formasına qayıtdıqdan sonra onlar daha inamlı olacaqlar və inaniram yavaş-yavaşma yavaş, geri qaydadacaq. Bəli, proqramımızda dəyişikliklər var, bəzi hazırlıq prosesimizdə dəyişikliklər var. Ola bilər ki, keçən ilkindən daha fərqli bir proqramda çalışırıq, hazırlanırıq. Amma gücümüzü artırmaq üçün heç də durmuruq və çalışırıq ki, daha da fiziki hazır olaq, daha da texniki, taktiki hazır olaq və amma biraz vaxt lazım olacaq.